Martın 19-u saat 00-dan sonra Bakı istiqamətinə hərəkət edən 2000-dən çox avtomobil geri qaytarılıb. Bunu UXAZ açıqlamasında Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev bildirib. Onun sözlərinə görə, son saatlarda avtomobillərlə gələnlərin sayında kifayət qədər azalma qeydə alınıb. Maşınların təxminən 65%-i Qaradağ rayonu istiqamətindən, 25%-i Bakı-Şamaxı yolundan, 10%-i isə Bakı-Quba yolundan müvafiq postlarda yoxlanılaraq geri qaytarılıb. Qeyd edək ki, koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə bütün səviyyələrdə hərəkətin məhdudlaşdırılması və sosial təcridin gücləndirilməsi tədbirləri nəticəsində Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə martın 19-unda saat 00-dan etibarən xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı-Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-unadək dayandırılıb.